Salam hörmətli izləyicilər, əziz şagirdlər. Deməli, artıq noyabr ayının 1-dən bilirsiniz ki, sınaqlar qrupumuzda artıq sınaqlara başlamışıq. Və ilk sınağı bütün hər kəs üçün açıq paylaşmışdım. Yəni ə natural ədədlərdən mövzusu da paylaşmışdım həm 11lər üçün həm 9 ərcin həm 11-in həm 9-un inşallah izahını verəcəm sizin üçün. Sınaqlar qurumu haqqında qısa məlumat verim ki, ay ərzində ən az minimum hədəf 15-dir. 20 dollar ola bilər, 25 dollar ola bilər, hətta həm məzric quizləri, həm qarşı quizləri olacaq. Ödəniş ekranda görürsünüz. İstəsəniz e, gördüyünüz nömrəyə də əlaqə saxlaya bilərsiniz. Sizi qrupa əlavə edə bilərəm. Möhtəşəm sınaqlar olacaq. Sınaqların keyfiyyətinə tam zəmanət verirəm. Bu da e, keçən il, yəni 2022-2023 tədris ilində müxtəlif universitetlərə qəbul olan şagirdlərin siyahısı həmin pedanın sonunda görə bilərsiniz. Eyni zamanda özüm haqqında da məlumat var. Gəlin keçək sualların izahına. Suallar müxtəlif kitablardan götürülmüş və ə e, buraxılış imtahanını ən çox düşə biləcək suallardan biridir. Başlayaq birinci sualdan. Birinci sualı müxtəlif cür həll olunur, amma mən belə həll edirəm. Gəlin burdan ortaqları çıxaraq qabağa. Ortaqlar nədir? 4n-i çıxarsam qalacaq əbob. 3 Əbob adətən bu hərflə işarə edirəm mən çox vaxt. Əbob 3 4 = 32 və 3 ilə 4 sadə olduğuna görə əbob 1-i verir. Yəni 4n vursun 1 bərabərdir 32. Burdan da n = 8, yəni doğru cavabımız D variantı. 2-ci suala baxaq. 2-ci sualda bizə nə deyilir? İki ardıcıl cüt ədədin əkbobu ilə əbobunun fərqi. Tutaq ki, iki ardıcıl cüt ədədimiz biri olsun 2n, biri də olsun 2 ardıcıl cüt ədəd 2n + 2. Bunu qaydalar axı yadda saxlaya bilərsiniz. Zaten burada da bu görsənir. Arıcılıq üst ədədlərin əkobu onların hasilinin yarısıdır. Onların hasilinin yarısıdır. Əbobu isə 2-dir. Və bunların da bizə fərqin 42 verib, daha doğrusu hə 142 verib fərqin. Gəlin bularını da hesablayaq, n-i tapaq. Bunlar gedir n vurulsun 2-ni çıxarsam qabağa n+1 -= 144. Hər tərəfin yenə 2-yə bölsəm n vurulsun n+1 = 72. Təbii ki, buradan da n-in 8 olduğunu görürük rahatlıqla. Deməli, gətirib yerinə yaztsam ədədim olur 16 və 18. Bu ədədlərin ən kiçiyini tapın, ən kiçiyi də olur 16. Doğru cavab D variantı. 3-cü suala baxaq. 3-cü tipdə suallarda adətən necə işləyirdik? A və B natural ədədlərdir. A-nın B-yə nisbəti bərabərdir 5-in 8-ədirsə və 5 ilə 8 qarşılıqlı sadə olarsa, A-ya yazırıq 5k, B-yə yazırıq 8k. Bu hər zaman doğrudur. Gətirib ekopda yerinə yazsaq və bunların arasında çıxmadır çox güman ki. Əkob 2 hərfi ilə işarə etsəm, əkob AB-ni yerinə gətirib yazsam, 5k 8k - xəlsın əbob AB-ni yerinə yazsam, 5k 8k = 78 78. Aha. Və k-nı qarşıya çıxara bilərəm. K-nı çıxartdım qarşıya oldu əkob 5 ilə 8 çıxılsın k-nı qabağa çıxartsam əbop 5-lə 8 bərabərdir 78-ə. Aha. Deməli 5-nə 8-in təbii ki əkob onların hasilidir, yəni 40k - k = 78 39k = 78 k də bərabərdir 2-yə. Gətirib yerinə yazsaq a olacaq 10 b olacaq 16. Bizdən də a+b-ni istəyir, a/b = 20 artı. Doğru cavab e variantı. Keçək növbəti sualın həllinə. 4-cü sual. 300-ün natural bölənləri neçəsidir mürəkkəbdir? Gəl 300-ü sadə vuruqlanaraq. 300 = 3 * 2 * 5. Bir dənə 2 * 5. Bu da bərabərdir 3 * 2-nin kvadratı vərusum 5-in kvadratıdır. Ümumi natural bölənlərini tapıram. Ümumi natural bölənlər üstlərini bir-vəlad artırıb bir-birinə vururam. 18 və mənə mürəkkəb deyirdi. Deyir, ümumidən təkləri çıxıram. Təklərdə daha doğrusu sadələri çıxıram. Çünki mənim mürəkkəbdir. Ümumidən sadələri çıxıram. Sadə 3-də nədir? Bərabərdir 15 və 15 doğru cavab olmayacaq. Çünki bizə mürəkkəb deyirsə Biz ordan bir dənə biri də çıxmalıdır. Yəni bir nə sadə də, nə mürəkkəb. Ona görə doğru cavab B variantı, 4-də. Çəcək 5-ci sualın həllinə. Bəlkə də bu sizə biraz çətin də gələ bilər, 5-ci sual. Amma çətin gəlməsin. Gəlin baxaq. A bərabərdir 27 üs 27 üstəgəlsin 32 üs 37 üstə gələr 43 üstü 38. Mən nə edəcəm burada? Mən burada ayrı-ayrılıqda son rəqəmə baxsam kifayət edir də mənə. Və eyni zamanda bu bulara baxacam. Bular mənə kifayətdir. Yəni orada əlavə nəyisə baxmama ehtiyac yoxdur. 7 üstü 27, 2 üstü 37 və 3 üstü 38. Siz bu gün ədədin son rəqəmini tapılmasını öyrənəcəksiniz. Gəlin 7-nin qüvvətlərinə baxaq. 7^1 7, 7-nin kvadratı 49, 7-nin kubu. Əvvəl mənə maraqlıdır, mən sonlara baxıram. Sonu 3, 7 dəfə 9-un. 7^4 sonu 1. 7^5 sonu 7. Gördünüz, qayıtdı əvvələ. Deməli bunun dövrü nədir? 4. Ona görə 27-ni böləcəm 4-ə. 6 dəfə 4-ün 24. 7-dən 4-ün 3-ü. Qalıqım oldu 3. Deməli bunun son rəqəmi olacaq 3. Yəni qalıq qalığı sən üzərinə qaldırırsan. Olacaq 3+. Əvvəli mənə maraqlı deyil. İndi eyni qaydı ilə 2-nin qüvvətlərinə baxıram. 2^1 2 2-nin kvadratı 4, 2-nin kubu 8, 2 üstü 4 16, 2 üstü 5 32. Yenə də qaydədə əvvələt 2-yə baxın, qaydədə bura. Demə bu neçə dəfədən bir təkrarlanır? 4 dəfədən. 37-ni böləcəm yenə 4-ə. Nəticəni beləminə belə qalığı yazaq. 9 dəfə 4-ün 361. Deməli 1 qalıq qaldı. 2^1 də 2. Plus əvvəl maraqlı deyildi. Bunun sonu alacaq 2^dək. 3-ə baxaq. 3-ün qüvvətlərinə baxıram indi. Deməli 3^1 3, 3-ün kvadratı 9, 3-ün kubu 27, 3^4 81, 3^5 ə sonu olacaq 3. Yenə qayıtdı bu əvvələ. Nəçə dəfədən bir, 4 dəfədən bir təkrarlandı, dövr eləyəcək. 38-i bölürsən 4-ə. Bölünsün 4. 9 dəfə 4-ün 36, 2 qalıq qalır. 3 üstü 2-də 9. Aha, indi gəlin bunları toplayaq yenə də əvvəl maraqlı deyil 9. Deməli, deməli 32514 sonu olacaq 4-lə bitəcək. Və salam, yəni doğru cavabımız olacaq A variantı. Məsələn, bu maraqlı bir sual idi, yəni biraz e, belə deyə, sizi işlədəcək bir sual idi. Baxaq 6-cı suala. 6-cı sualda mənə nə deyir? Ədədinin 5-ə bölütə qalığı 3-dür. X25y qulağınızı diqqətə ədədini 5-ə böldükdə qalıqda 3 alınır. Bu ədədin 18-ə bölündüyünü bilərək. 5-ə böləndə qalıq 3 alınırsa, y burada ya 0 olsa sonu. Bu 5-ə tam bölünəcək. Qalıq 3 alınması üçün 3 olmalıdır. Son. Bir də y 5 olsa 5-ə tam bölünəcək. Qalıq 3 olması üçün sonun üzərinə gəlirsən. Sonu 5-də üzərin 3 gəlirsən 8. Yəni 5-ə bölmə əlaməti bizdə tamamdır. İndi keçirik 18-ə bölmə əlamətinə. 18-də bölünmə əlaməti üçün bizdə 2-yə və 9-a bölünməlidir. İndi 2-yə bölünməsi üçün də sonu təbii ki 8 olmalıdır, çünki cüt olmalıdır. Deməli ədədimiz olur x258. İndi bir də 9-a bölünmə əlamətini araşdıracam. Rəqəmlərin cəmi olacaq 8+10+15. X nə olsa bu 9-a bölünür. X bərabər 3 olsa bu 9-a bölünər aha x3 y-də nə almışdıq? 8. x vurulsun y-də bərabərdir 24. Doğru cavab deməli olur 6-da E variantı. Gəzə növbəti 7-ci sualın həllinə. 7-ci sualda bizə nə deyir? A və B qarşılıqlı sadədirsə qarşılıqlı sadə ədədlərin əkb-u onların hasilidir. Əbobu da 1-dir. Yəni doğru cavab B variantı. Sonra 8-ci suala baxaq. Əkop AB 7-dir. A fərqli 0 və A+B cəmini tapın və eyni zamanda A-nın B-dən fərqli halında verilib. Yəni Əkobu 7dirsə bu belə ola bilər. A=7, B=7. A=7, B=1. Və salam, burada başqa bir hal yoxdur. Amma bizə bir-birinə fərqli verilib deyə ona görə ikinci hal ödəniləcək və bunların da cəmi A+B bərabərdir 8 doğru cavabımızdır. Aşağıdakılardan hansı doğrudur? E, hansı doğrudur? Təbii ki, burada doğru cavab D variantı olacaq. Çünki tək ilə tək, məsələn 5 ilə 3 15. Məsələn, tək ilə təkin hasilı cüt vermir. Tək ilə təkin cəmi tək vermir. Məsələn 3 ilə 5 8 verir. Tək ilə cütün fərqi tək vermir. Tək ilə cütün cəmi cüt vermir, belə. Bir dənə doğru cavab D variantı. Burda əslində C variantı da qismən doğrudur. Yəni doğru cavab C variantı kimi verir, amma D variantı da xassələrə əsasən doğrudur. Yəni hər iki variantı doğru olaraq götürmək olar deyə düşünürəm. Keçək 11-ci suala. 10-cu sualda bizə nə deyir? İki rəqəmli ədədin təhlilirlərin sayının onluqların sayından 4 vahid kiçikdir. Təhlilirlər, iki rəqəmli ədəd götürək. Təhlilirlərin sayının onluqların sayından 4 vahid kiçikdir təshkilçilərin sayı kiçikdir də. Deməli onda təshkilçilərin sayı b bərabərdir onluqların sayından 4 vahid kiçikdir. Onluqdan 4 vahid kiçikdir, yəni a - 4. Təhliyə onluq 4 vahid kiçikdir. Burdan da belə yaza bilərəm də a = b + 4 yaza bilərəm. Bu ədədlə onun rəqəmlərini tərsinə düzdükdə bu ədədlə, yəni ab onun rəqəmlərinin tərsinə düzdükdə ba buların cəmi bizə nəyi verir? 66-nı verir. Bizə deyir ki, bu ədədi tapın. Gəlin burda qiymət qoyaq. Məsələn, b bərabərdir 1 olsa, a bərabərdir olur 5. Həqiqətən də bu ödənilir də. 51-nə 15-in cəmi bizə 66-nı verir. Başqa bir ədəd qoyaq. Məsələn, b bərabərdir 2 qoyaq, a bərabərdir olur 6. Bu vermir. Məsələn, bu vermir və b = 3 qoysaq a olur 7, bu da vermir. Elə doğru cavabımız 15. Verilən ədədi tapın. Bizə verilən ədəd AB idi. Bu da bərabərdir AB-mizdə 51. Yəni doğru cavab B variantı. 11-ci suala baxaq. Hansı ədədlər qarşılıqlı sadə deyil? Təbii ki, doğru cavab E variantı olacaq. Çünki 17 və 51 hər ikisi 1-dən başqa 17-yə də bölünür qarşılıqlı sadə olması üçün o yalnız bir ədəb bölünməlidir. Hər ikisə ortaq vuruğu 1 olmalıdır. 12. Ardıcıl natural ədədlərin əkobu onların hasilidir. Əbobu isə Əbobu isə 1 verir. Burda BC yox, AB olmalıdır. Çap səhfi gedibdir burda. Bu da bərabərdir AB-yə. Yəni doğru cavab 12-də A variantı. 13-cü suala baxaq. Euler Venn diaqramında əcap deyirsə ümumiyyətlə Euler Venn, əcap deyirsə hamısını götürürsən. 3 * 5 * 2 * 2 * 7. Bu da bərabərdir e, 30 * 2 dəfə 2 = 28. 3 dəfə 8-in 24, 3 dəfə 2-nin 6, 7, 8. Deməli 3 * 5 * 2 * 2 * 7 14 14 3 dəfə 4-ün 12, 3 dəfə 1-in 3, 4 420. Doğru cavab D variantı, 13-də. 14-cu suala baxaq. Diaqramda mürəkkəb ədədin sadə vuruqları və onların sayı verilmişdir. Mürəkkəb ədədin sadə vuruqları və onların sayı verilmişdir. Bu ədədin natural bölənlərin sayını tapın. Sadə vuruq 2-dir. Düzdürmü? Say neçə dük dənə? Sadə vuruq 3-dür, sayı 2 dənə. Sadə vuruq 5-dir, sayı 1 dənə. Mhm. Bu da bərabər. İndi bunu nəyin istəyir məndən? Bunun natural bölənlər üstlərini 1 vahid artırıb bir-birinə vururam. 4 * 3^2 * 2. Bu da bərabərdir 24-ə. Doğru cavab C variantı. 2-nin 5-ə, 7-yə böləndə qalıqda 1 alınan ən kiçik natural ədədi dey. Təbii ki, ən kiçikdirsə biz əkobla işləyirik. Əkob 2, 5, 7 və qalıqda 1 alınası üstə gələk 1. Bu da bərabərdir. Bunların əkobu bizə nəyi verir? 70 + 1 = 71. Yəni doğru cavab A variantı. 16-cı suala baxaq. 16 tiplərdə ümumiyyətlə Əkopda bopda qarşıya çıxara bilirik. Yaddınızda saxlayın. X-i çıxarsam qabağa qalacaq əkop 2 3 = 90. 2 3 qarşılıqlı sadədir deyə əkop olacaq onların hasili = 90. X də bərabərdir 15-ə. Doğru cavab 16-da D variantı. 17-yə baxaq. 17 demək olar bayaq işlədik bununla. Yenə də buna açı salmışam. Çünki bunlar çox düşür. A-ya B-nin əmsalının misli deyə bilərəm. Yəni 5k, B-yə də 3k deyə bilərəm. Gətirərəm ƏBOB-da qoyaram yerinə. 5k 3k = 12. Burdan k-nı çıxarsam qabağa ƏBOB 5 3 bərabərdir 12. 5 dən üçünə bu 1-i verir. K bərabərdir 12. A bərabərdir 60. B də bərabərdir 36. Bizdən nəyi soruşur? B-ni soruşur. 17-də də doğru cavab E variantı 36. 18-ə baxaq. Hı. 18-də bizə nədir? Sadə vuruqların səni tapmaq üçün mən bunu ilk olaraq hasil şəklində göstərməliyəm. 57-ni yazıram. 3 vuruqlu 19-un kvadratı kimi. 38-i yazıram. 2 vuruqlu 19-un kvadratı kimi. Çöldən kvadrat. Hasilin qüvvətini tapanda ayrı-ayrı qüvvətləri tapıram. + 2 vuruqlu 19-un kvadratı. Ortak vuruğu çıxarıram qabağa. 19-un kvadratı 9^4 = 19-un kvadratı vurulsun 13 və məndən sadə vuruqların tap deyəndə qüvvətlərin cəmləyirəm 2+1 = 3 doğru cavab D variantı. 19 artıq 19 tiplərdən çox salmışam. Çünki bunlar adətən çox təssiz düşür. Qarşılıqlı sadədirsə əkob onların hasilidir abov 1dir. Yenə də abov onların hasilidir. abov 1dir. Bərabərdir 3-ə çarpaz vursam ab ab + 1 = 3ab - 3 2ab = 4-ə ab də bərabərdir 2-yə. Yəni doğru cavab 19-da A variantı. 20-yə baxaq. Rəqəmlərin cəminin 3 mislinə bərabər olan iki rəqəmli ədədi tapın. 20. İki rəqəmli ədəd verib mənə. Mənə deyir ki, rəqəmləri cəminin 3 mislinə bərabər olan iki rəqəmli ədəd. Gəlin bunu sadələşdirək. 3a + 3b = 10a + b 10-dan e, 3 7a = 2b Təbii ki, rəqəm olduğuna görə a-ya 2 yazmalıyam, b-yə -ya 7. Normalda bunu belə yazmalıyam, k-larla. Yenə də a b burada rəqəm olduğuna görə k = 1 halına baxıram. a olur 2, b də olur 7. Bu iki rəqəmli ədədi tapın. İki rəqəmli ədədimiz AB idi da. AB = 27. Doğru cavabımızdır. 21-ə baxaq. 21-ə baxaq. Şərtini ödəyən iki rəqəmli AB ədədini tapın. Gəlin bunu aşağı. Gəlin bunu aşağı. 10a + b + 10b + a = 66a

A = 7k və yenə də rəqəm olduğuna görə k-nın bir halına baxıram, 2 olanda 10 olur. B ola bilməz. B5A7 AB ədədini tapın. AB ədədimiz də bərabərdir 75-ə. Belə. Mhm. Gözəl. 22-yə baxaq. 22-yə baxaq. 22 çox maraqlı bir sualdır. Diqqət edəyən 22-yə. Natural m ədədi üçün əbop 2m - 1 və 2m + 1 = 4m - 7. Bu 2m hər zaman cüttdür və cütdən biri çıxanda bizə ümumiyyətlə tək verir də və cüttdür yenə. Cütün üzərinə bir gələndə yenə tək verir. Yəni cütün sağı özündən əvvəli təkdir, özündən sonrası da təkdir. Yəni məsələn 4-dən qabağı 3 gəlir, 4-dən sonra 5 gəlir. Yəni cütün qonşuları təkdir. Onda bunlar ardıcıl tək ədədlər sayıla bilər. Və ardıcıl tək ədədlərin də Əbubu bizə nəyi verir? 1 verir. 1 = 4m - 7 4m = 8, m də = 2. Gətirəm burda yazıram yerinə. Olur əkop. 2-nin yerinə yazanda 26-dan 2 24. 2-ni yerinə yazanda 32. Bunların cəmi əkopun tapaq 8-i çıxarsam qabağa qalacaq əkop 3 4. Bu da bərabərdir demə 8 * 12 doğru cavab 96. Mhm. 23. 2 ardıcıl cüt ədədin cəmi 66 olarsa 23. 2 ardıcıl cüt ədəd 1-ni 2n deyirəm, 1-ni 2n+2 deyirəm. Ardıcıl cüt ədədlərin cəmi 2n üstə gələk 2n+2 bərabərdir cəmi 66-dır. 4n bərabərdir atomuş 4 n = 16. Demə, 16 isə 1 olar 32, 1 də olar 34. Bizim bəyin soruşduğuuna görə doğru cavabımız 34. 24-ə baxaq. 24-ə baxaq. 24 çox maraqlı bir gözəl bir sualdır. 24-ə baxın. Çox gözəl bir izah var bunun. m üstə gəlsin n = 56. m * n = 56 və bizdən və bizdə nə istəyir? m və n natural ədədlərin ən kiçiyini tapın. Yəni ki, üçüncü burada hasil olmalıdır ən kiçiyi. Aha. Kiçiyini tapın deyir, bəli, əcop mn bərabərdir 105-ə digər nələrsə. Gəlin 105-i sadə vuruqları ayıraq. 105-i sadə vuruqlarına ayırsam, bu belinir 5-ə, 21, 3, 7. Aha. Deməli bərabərdir 5 vuruqlusun 3 vuruqlusun 7. Kimə götürə bilərik? Deməli 5 də 215, 5 də 2. Aha. İndi indi. Deməli bunların əkobu eləyib 5 3 7 və bunların cəmi də bizdə 21dir. Cəm də biz 21-dir. Biz ən kiçiyini axtarırıq. Biz ən kiçiyini axtarırıq. Ən kiçidir m və n natural ədədlərinin, m və n natural ədədlərindən deyir ki, kiçiyini tapın. Burda indi biz cəmə 56 deyirik, cəmə 56 deyirik və bunların əkop m-nin, əkop m-nin də bizi 105 bizimə ən gözəli ədəd verib tapa bilərik. Məsələn, tutaq ki, gəlin belə götürək. Özümüzdən qiymətlər verək, araşdırma eləyək. N bərabərdir olsun 5 * 3. N bərabərdir olsun 3 * 7. Görək bu bizə e, verirmi? Baxın. <coughs> bu eləyir 15, bu deyir 21. 15 ilə 21-in cəmi mənə 56-nı vermir. 6, 36 verir. Yəni 5 vur 3 və 3 vur 7 21 olmur. E, gəlin görə belə edək. E, və yaxud da belə də baxa bilərik əslində. Belə də baxa bilərik. Məsələn, əmə verək 3 7. M37 olanda, daha doğrusu 21 olur. 56-dan 21 çıxıq görək nə verir mənə? 5 3 35. 35-də isə onda nədə 5 və 7 deyə bilərəm. 5 və 7 deyə bilərəm. Yəni 5 və 7-nin də hasili mənə nəyə verir? 5 3 5 7. Həqiqətən də əkobu mənə e, belə deyək də 105-i verir. Yəni bu öyüdür. İndi gəl başqa birini götürək. Məsələn, m-ə götürüm. m-ə 3 7 götürmürəm. 3 vur 5 götürürəm. 56-dan çıxıram 15-i. Çünki cəmi biz 56 verməli idi axı. 1 41. n = 41 sadə ədəddə olmaz bunu atdım getdi. Sonra m bərabərdir 5 3 5 7 götürək. 5 vur 7. 5 vur 7 götürə bilmərəm. Çünki məni kiçiyindir. Kiçiyi burada almışam 21-dir. 21-dən kiçiy ədəd olmadı. 3 vur 5 ömrü götürə bilər. Burada da başqa bir hal yoxdur da ən kiçiyi onda demək nə olur? 3 vur 7, yəni ən kiçiyim olur 21. Yəni bunu ödəyən bir dənə budur. Yəni ƏCOP məsələlərini araşdırma edib özünüz rahatlıqla bəzi suallar tapa bilərsiniz. Aha. 25-ci suala baxaq. 25-də görək bizə nə deyir. Diaqramda ABC natural ədədlərinin sadə vuruqları və onların sayı verilmişdir. Deməli ƏCOP A nədir? ABC. Aha. Bəlkə misalın çapına baxım görüm misal düzdür mü? Doqumaanki düzdür, yenə də bir baxaq çünki ola bilər ki, orada nəsə A, B, B, C falanlarda ola bilər, nəsə problem olar. Problem yaranmasın. ABBC 37. Aha. Deməli, gəlin birinci A-nı yazaq. A = 3^6 B = deməli 3^4 C də bərabərdir Hə. APC natural ədədlər, onların sadə vuruqları və sahi verilmişdir. Deməli, C də bərabərdir nəyə? 3^5 C bu tərəfdə də var da, 7^6. Sonra B bu tərəfdə də var, 7^7 sağda da var. Yəni burdan söhbət gedir. Burada da 7^3 belə Hə. İndi bizə yuxarıda nə deyilir? Əkob AB 3^6 * 7^3 3^4 * 7^7 bölünsün bölünsün Əbob BC Əbob B 3^4 7^7 bir də C 3^5 7^6 Biz bilirik ki, əkkopda hər ikisində olan götürülür. Ağar sahədə vurukların qüvvətədə isə böyük ədəd götürəcək. 3 üstü 3 üstü 4, 3 üstü 6. 7 üstü 3, 7 üstü 7, 7 yedi üstü 7-ni böyük götürəcək. Əbobda ortaq götürürəm ən kiçiyi 3 üstü 4 vurulsun 7 üstü 6. Aha. İxtisarlarımıza gətirə bilərik. Bununla bu gedir, burada qalır 3-ün kvadratı. Bununla da bu gedir, burada qalır 7. Deməli 3 kvadratı 9 * 7 = 63. Belə. Demək olar ki, sınağımızın sonuna gəldik, çatdıq. Yəni 25 sualın hamısını izahım verdim. Hər biriniz uğurlar arzulayıram. Qıbır daha qeyd etdim ki, həm mövzulu sınaqlarından, həm ümumi sınaqlardan faydalanmaq istəyən müəllimlər və şagirdlər qoşula bilər, adətən şagirdlər və müəllimlər də öz şagirdlərini belə deyək ki, işlətmək üçün ə, sınaqlar qrupumuza ödəniş fərqi ilə qoşula bilər. Sağ olun, inşallah növbəti hallarda görüşərik, özünüzü qoruyun.